Salam, toplu ikinci hissə, kaçquklar belə birə bölməsinə baxaq, suallarına. 1-ci sual, hansı birləşmələrdə bila vasitə butadien kaçqunun monomerini almaq olar? Butadien kaçqunun monomeri butadien 1,3-dür və etil spirti, biz bilirik ki, C2H5OH etil spirti, sink oksid və alüminium 2O3 katalizatorunun təsirindən 425 dərəcə C-də alınır. Deməli bu tadien 1 3 və yaxud divinil su və hidrogen. 3-cü reaksiyada isə butanın dehidrogenləşməsindən CH3CH2 yazaq formulun və katalizator təsirindən alınır. Bundan da divinil alınır. Cavab olacaq 1 3 A variantı. 2-ci suala baxaq. Hansı 2-molekullu birləşmə kükürdlə vulkanlaşma vulkanlaşmaya uğrayır? Burada kauchuk sözünü axtarmaq lazımdır variantlarda. İzopren kauchuku. Sonra 3-cüdə də hansı 2-molekullu birləşmənin vulkanlaşmasından rezina alınır? Burada da kauchuk divinil kauchuk olacaq D variantı. 4-cü suala baxaq. Hansı 2-molekullu birləşmənin vulkanlaşmasından rezina alınır? Burada da yenə izopren kauchuk olacaq A variantı. 5-ci sual. Hansı maddənin kükürdlə reaksiyasından rezin alınır? Bu da yenə də butadien k'çı olacaq B variantı. 6-cı sual. Hansı proses nəticəsində k'çıdan rezin alınır? Bu vulkanlaşma reaksiyasıdır. Vulkanlaşma reaksiyası k'çıun üzərinə belə deyək kükürd gəlir, gəlirik və vulkanlaşma prosesi baş verib, rezin alınır. D variantı. 7-ci sual. Xlorpren kaçqunun monomerinin formulunu göstərin. Xlorpren kaçqu C H2 C qatrabdə C xlor C H2 qatrabdə C H-dir. Bu olacaq, yəni bu deyil, cavab olacaq C variantı. Bu vinil xloriddir. Yəni bu da polimerləşir. 8-ci sual. İzopren kaçqu deyəndə izopren e, fikir verin, yəni pentanın izomeri, amma 2 e, hidrogen qopartmaqla bu olur izopren kauchukun monomeri. Hidrogenləri düzəy. Yəni 2 dənə iki qat rəbti olacaq, cavab olacaq D variantı. 9-cu suala baxaq. Hansı polimerin adı doğru göstərilmişdir? Bu e, izopren kauchukdur. Yəni bu ta deyim mukaçqu deyil. Bu xlorprendi düzgündür. C variantında lafsandır bu səhvdir. Lafsan deyil, bu kaprondur. Kapron. Sonra e, polipropilen bu polipropilen deyil, stiroldur. Polistiroldur. Sonra bu da poliproplendir. Bax bu poliproplendir. Düzgün olan B variantı olacaq. 10-cu sual. Hansı polimerlərdən rezin almaq olar? E, belə deyək, 2, 2 qat e, rabitəsi olan monomerin polimerləşməsindən alınan maddədən rezin almaq olar. Yəni burada kauchuk sözü yoxdur. Polietilen, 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 belə deyək, etilenin polimerləşməsindən alınır və bir dənə 2 qat rabitəsi var. Bu o deməkdir ki, bundan rezin almaq olmaz. Çünki polimerin tərkibində ən azı 1 dənə İkiqat rabitə olmalıdır. Polibutadien, butadien budur. Butadien budur. Və bunun polimerləşməsindən polibutadien alınır və fikir verin, ikiqat rabitə var. Bu ikiqat rabitənin hesabına kükürdilə rezin əmələ gətirir. Polipropilendə olmayacaq, çünki polipropilen, fikir verin, polipropilen budur və bundan da biz polimer aldıqda ikiqat rabitə olmayacaq tərkibində cavab olacaq yalnız 2b variantı. 11-ci sual hansı polimerlərdən rezin almaq olmaz? Yəni belə deyək, həmin polimerin tərkibində ikiqat rabitə yoxdursa, rezin almaq olmaz. Polietlində ikiqat rabitə yoxdur, almaq olmaz. E, Poliproplendən almaq olmazsa, olacaq 13a variantı. 13-cü suala baxaq. Butadien stirol qatçığı hansı maddələrin birgə polimerləşməsindən alınar? Adından məlum olduğu kimi, butadien, 1,3 və ya xo divinil, bir də stirol, yəni vinil benzol. Cavab olacaq 2, 4 e, B variantı. 13-cü suala baxaq. Butadien stirol qatçığının formulunu e, göstərin. Burada e, belə deyək, e, əgər formulu yaza bilmirsinizsə, ən yaxşı yol Sterolu yazmaq və yanından da butadien 13 yazmaq. Sonra həmin o belə deyək, molekulları birləşdirəcək. Bu iki qat rabitə qırılır bura, bir də butadien 13-a. Bu iki qat rabitə qırılır bura, artıq birləşdi. Bir də ortaya. Bu iki qat rabitə də ortaya bura birləşdi, bir də bura. Bax olur bu butadien stirok kaçxunun birgə polimeri. Yəni cavab olacaq A variantı. 14. E, maddəsi təbii kaçıqdursa, eriməni müəyyən edin. R er olacaq CH3, çünki e, deməli belə deyək izopren olmalıdır. E, i̇zopren polizopren kaçuğu B variantı olacaq. Maddəsi divinil kaçuğudursa, R er olacaq hidrogen, yəni E variantı. 16-cı sual. Hansı maddələrin hər birindən bilavasitə divinil kaçuğunun monomerini almaq olar? Baxırıq. 1-ci sualımızda bunu verilmişdi. 1-ci sualda etil spirti və butandan etil spirtindən 425 dərəcədə katalizator təsirindən bir dəy butanı dehidrogenləşdirdikdə, 2 hidrogen çıxartdıqda tərkibindən olacaq ə, deməli divinilin monomeri E variantı. 17. Hansı maddələrin dehidrogenləşməsindən butadien, stilkenun monomerini, monomerlərini alınır? Ə, deməli Ə butadien stirel kaçğın monomerləri hansıdır? Əvvəlcə onu yazaq. Stirel olur. Stireolu dehidrogenləşdirmə, nə hansı maddənin dehidrogenləşməsindən almaq olar? Əlbəttə ki, etilbenzolun, etilbenzol. İkinci monomeri yazaq. İkinci monomer, birinci monomer stireolu yazdıq və tapdıq ki, etilbenzolun dehidrogenləşməsindən alınır. İkinci monomerimiz butadien 13-dür. Yazaq. Bu da butandan almaq olar. Butandan 2 mol hidrogen qopartdıqda butadien 1,3 almaq olar. Cavab E variantıdır. 18. Hansı birləşmələrdə kauchuk istehsalında monomer kimi istifadə olunur? Cavab olacaq D variantı. Ümumiyyətlə kauchuk kimi istifadə olunan maddələri belə deyək, kəçik monomerləri 2, 2qat rabitə, yəni dien karbohidrogenlər olur ən çox. Xlorpren düzdür. Belə deyək, dien karbohidrogen deyil, amma xlorlu törəməsidir. 19-cu sual. Hansı reaksiyalardan alınan birləşmələrin birgə polimerləşməsindən butadien stirol kəçikə alınır? Yəni belə çıxır ki, həmin maddələrdən butadien 1,3 alınsın. Yəni bu maddə alınsın. Bir də stilol alınsın. Stilol da budur. Bu stilol alınsın. Stilol alınır bax bundan. Çünki dehidrogenləşəndə e, bu radikal dəhidrogenləşir. CH2 CH SH, CH2 CH3 radikali dəhidrogenləşir. Bu olacaq. E, bir də 4-cü e, olacaq. Çünki bu reaksi 425 dərəcədə alınır dehidrogenləşmə və dehidratlaşma reaksiyasıdır. Divinil alınır. Çağ olacaq 2 4 D variantı. 20-ci suala baxaq. İzopren, divinil və xlorpren xarçuqların polimerləşmə dərəcəsi eyni olarsa Yəni n1-ə bərabərdir. Məsələn, yazaq izopren CH2 qi qatraq bitə CH CH2 qatraq bitə CH2. Burada izopren dedikdə bu birləşmə nəzərdə tutulur. Bunun ümumi formulu olacaq C5 H8. Sonra keçdik bu monomeridir ha monomerin yazıram. Yəni kaçığın özünü yazmadım. Vinil CH2 qatraqda CH CH2 qatraqda CH2, CH2, CH2. C4H6-dır. Sonra o biri xlorpren CH2 qatraqda C xlor CH2 qatraqda CH2. CH2 və burada C4H5 xlor və baxırıq MR-lərin hesablayaq. Deməli, izopren 68, divinil 54, xlorpren 88.5. Və burada baxaq, MR-lərin, yəni əgər n1-dirsə, burada polimerdir. Bax, polimer. N1-dirsə elə 1-ə vuracaq. Burada n yenə 1-dirsə birə vuracaq. Burda da n yenə 1dirsə 1ə vuracaq. Yəni 68dirsə elə, elə eyni gedəcək də 54sə fərqlənmə eyni olacaq. Və baxırıq ki bu m1dir. m1, bir, bu m2, bu da m3. m2 ən kiçikdir. 54-dür. Sonra MR1, MR1, sonra isə MR3 ən böyükdür. Cavab olacaq MR2 kiçikdir, MR1 C variantı. 21. Divinil kaçqunun ortan ismi molekul kütləsi 180 mindir və buradan n-i tapa bilərik. 180 mindir. 108 min, üzr istəyirəm, 108 minni 54-ə böləndə 2000 edir. Deməli n-im 2000-dir. Və divinil qaçqununda sp3, sp2 bir dorbitallarının metilen qruplarının sayı. Gəlin bir-bir baxaq. n 2000-dirsə, sp3-ün sayını tapıb 2000-ə vuracaq. sp2-nin sayını tapıb 2000-ə vuracaq. Metilen qrupunun sayını tapıb 2000-ə vuracaq. Yəni ayrı-ayrılıqda. Hamısı burada yazılıb. Baxın. Və baxaq. Baxaq. Divinil qaçqun yazaq. CH2 bu mənim monomerimdir bu mənim monomerimdir. Və bunu polimerə çevirmək üçün, qaça-qaça çevirmək üçün birləşməmizi yazırıq. Nim də 2-mindir. Və metilen qrup, metilen qrup nədir? CH2 qrup, CH2 qrup 2 dənədir. Onda 2-mini 2-yə vuranda ələyəcək 4-min. Sonra SP2 hibridi. Bu SP2 hibrid, bu da SP2 hibrid. Hərəsində 3 or orbital var və hibrid orbitalların, yəni sp2 hibrid orbitalların sayını vururuq 2000-ə. Yəni 6 dənə eləyir. 6-nı 2000-ə vuranda 12000 edir. Onda sp2 12000-dir. Keçdik sp3-ə. Bu da sp3-dür. Bu da sp3-dür. 4 4 bu eləyir 8. 8-i 2000-ə vuranda edəcək 16000. Cavab D variantı. 22-ci sualda da yenə eyni ilə polimerləşmə dərəcəsi 2000-dir. Onu da divinili yazaq. Əvvəlcə yadınıza saxlayın. 1-ci monomerin yazın. Sonra polimerin formulunu çıxarın. Və e, deməli SP3 bildik ki, bu da SP3-dür, bu da SP3-dür. 4 hibrid, 4 hibrid, 8 vur 2000 16000 Sonra SP2, bu SP2-dir. Bu da SP2-dir. 3 3 eləyir 6 6 vur 2000 eləyir 12000. Sonra metilen qrupları CH2 CH2, yəni 2 dənə metilen qrupu var. Bururuq 2000-ə eləyir 4000. Cavab olacaq D variantı. 23-cü suala baxaq. E, Butadien stilol kaç gün yazaq? Əvvəlcə stilol yazaq. Yəni ki, çəkinməyim buna. Bax, əvvəlcə stilol yazdım. Fikir verin, bu ta deyən stilolu sadəcəmədim ki. Və yanından yazıram butadieni. Butadien bir üçün. Və e, belə deyək, bu iki qat rabitəni qırdım, bura gətirdim. Bunu da qırdım, butadienlə birləşdirdim. E, bu iki qat rabitə ilə bax bu iki qat rabitə keçir ortaya. Ve bir de qırağa gelir. Bak belə bir <laughs> polimer alınır. Ve bu A'dı. Yazıp A. Bunu yazıp A. Ve keşke hiç poliizoprene. Poliizopren. İzopren. Yani izopreni yazıram yine. izopren yazıram, monomeri yazıram birinci. Sonra bunları qırıram. O həm ortaya keçir, həm də ki yanlara keçir. Bu olar ki, A. polimerləşmə dərəcəsi bu A-dır, bu da C-dir. Sonra keçdik enanta. Enantlifi 7 aminheptan turşusu yazaq. Mhm. <laughs> bu B, bu da C-dir. İndi görək nə deyir. Molekulunda karbon atomlarının sp2 hibrid orbitalarının sayı. Baxın, qırmızı ilə yazıram. Neçə dənə sp2 hibrid orbitaları var? 1 2 3 4 5 6. 6 karbon burada, 7 8 səkiz karbon. 8-i vururam 3-ə, eləyir 24. Onda olur 24A. Bu oldu 24A. Keçdik buna. Burada 1 2 2 dənə karbon 2 vur 3 ləçəy eləyir 6. 6-nı vururam 2-yə, olur 12A. Sonra burada isə bu ancaq sp2-dir, sp2 hibriddir, o da 3-dür. 3-ü vururam 2-yə eləyir 6A. Və x oldu 24A. Bu oldu 12A, bu da oldu 6A. Onda x = y = z, bunu 24 yazıram. Bunu 12 yazıram, bunu isə 6A yazıram. Bunlar bir-birinə bərabər olmaq üçün bunu 2-yə vururam. Bunu isə 4-ə vururam. Onda x = 2y = 4z e variantı. 24. İrimolekullu birləşmələrdən rezin alınmır. Əgər belə deyək, polimerin tərkibində 2 qat rabitə yoxdursa, ondan rezin alınmır. 2-dən rezin alınmır, bir də 4-dən rezin alınmır. 25. Hansı 2-molekullu birləşmələrdən rezin almaq olar? Yəni tərkibində 2 qat rabitə olan, belə deyək, birləşmələrdən. Bunlar karbuklər adlanır. 1, 3 olacaq. 26. Hansı birləşmə 20 molekulyu birləşmələr kaçquqlara aid deyil? Yəni tərkibində ikiqat rabitə olmayanlar aid deyil. 2 və 3 olacaq. 27-də də, də kaçquqlara aiddir 1 və 4. 28. Hansı polimer makromolekulunda sp3 hibrid halında olan karbon atomlarının sayı sp2 hibrid halında olan karbon atomlarının sayından çoxdur? Yəni sp3 sp2-dən çoxdur. Gəlin baxaq. 1-ci. Birinci, 1-cini yazaq. Xlorpren. Xlorpren e, deməli makromolekulunda, polimer makromolekulunda. Yəni artıq polimerləşib monomer kimi yazmayacaq. Amma əvvəl monomerin yazaq. Xlorpren CH2 qatrabdada C, xlor CH2 qatrabdada CH2 və keçərək polimerə. Mhm. Baxırıq, bu SP2-dir, bu SP ə e, sp3-lü düzəyirəm. Bu sp2-dir, bu sp2-dir, bu da sp3-dür. Və sp2 hibrid halında olan karbon atomları 2 dənə sp3-dür, 2 e, dənə sp2-dir. Yəni belə çıxır ki, bir-birinə bərabərdir. Bu olmayacaq. Keçdik ikinciyə. İkinci. İkinci izoprendi CH2 qatdıqdı C CH3CH2qatrabitə CH2 bunu belə deyək polimerə çevirək çevirdik və baxırıq burada SP3-dür. Bu SP2-dir, bu SP2-dir, bu SP3-dür, bu da SP3-dür. SP3 3-də nədir? SP2 isə 2 dənədir deyir ki, sp3 hibrid halında olan atomlar sp2-dən çox olsun, doğrudan da çoxdur. Bu ödür. Sonra 3-cüyə baxaq, divinil. Divinil yazıram, ch2 qatırab də ch ch2 və polimerin yazıram. Və baxıram ki, sp2, sp sp3, sp2, sp2, sp3. 2, SP SP -2, SP -2 SP dənə sp2, 2 dənə sp3. Deməli bərabərdir. Bu, olmayacaq. Keçdik polistirola. <laughs> polistirol polistirol ə, deməli CH 2 qatrav də CH2 bu açılır qıraqlara və belə bir birləşmə olur və burada ə, deməli 6 dənə 6 dənə karbon SP2-dir, belə deyək, benzol halqasında. 2 dənə karbon sp3-dür. Deməli, burada sp2 çoxdur. Bu da olmayacaq. Keçdik 5-ciyə. Kapron lifi. Kapron lifi e, belə deyək, 6 amin e, heksan turşusudur. Yəni NH CH2 5 dənə CO. Bu sp2-dir, bir dənə karbon sp2-dir, amma 5 dənə karbon, baxın 5 dənə karbon SP3-dür. Deməli bu olacaq. Neylona baxırıq. Neylon da deməli birinci heksametilen diamini ilə adipin turşusunun polikondensləşməsindən alınır. Və baxırıq ki, bu SP2-dir, bu SP2-dir, amma qalan 6 burada, 4 burada. 10 dənə karbon SP3-dür, 2 dənə karbon isə SP2-dir. Deməli SP3 SP2-dən çoxdur. Bizim cavabımız olacaq 256. 29. K açıqdan alınmış 20 molekullu birləşmə üçün hansı ifadələr doğrudur? Əgər kükürd birləşirsə, bu o demək ki, 2 qat rabitə açılır. Burada 2 qat rabitə var imiş ki, açılıb və kükürd birləşib. Bu rezin ola bilər, düzgündür. Çünki e, kauçukun üzərinə kükürt gələndə e, rezin alınır. Üzvi şüşə ola bilər, sərtdir, üzvi şüşə deyil. E, bu divinil kauçukdur. Vulkanlaşma reaksiyası ilə alınmışdır, düzgündür. 4-cü e, fikrə baxaq. Polikondensləşmə reaksiyası ilə alınır, sərtdir. Vulkanlaşma reaksiyası ilə alınır. Cavab olacaq 1, 3. 30-cu sual. Hansı polimerlərin monomerləri homoloqdur? Homoloq dedikdə eyni sinif karbohidrogenlərə aiddir deməkdir. Təbii kaçuq, izopren, butadien 13, ikisi də dien karbohidrogenlərə aiddir. Cavab olacaq 13. 31-ci sual. Polimerləşmə dərəcəsi 3000 olan butadien kaçuğu, yazaq butadien kaçuğun polimerləşdirək. Düşünə görək H2 Alnurs CH2 CH N sayda və baxırıq ki 56 yenə eləyir. 56 N də ki 3000-dir. 3000-ə vursaq gedəcək 168000. 32-yə baxaq. N sayda deməli Buxlor brenddir. Polimerləşmə reaksiyasının praktika çıxımı 80% olarsa 500 mol xlorprendən, 500 mol xlorprendən neçə kiloqram x maddəsi x və 1 moldan n moldan isə olur 88.5n. Burada n lər gedir. x bərabərdir 44250 və 44250 olur qram kimi və mən onun 80%-ni tapanda 100% 80% x x da bərabərdir 35450 450 bu da minə böləndə 35.4 kq edir 33-cü suala baxaq. Butadien bir üç və sterolun 2:1 mol nisbətində birgə polimerləşməsindən bu, bu burada belə deyək, reaksiyanı yazmasaq da olaq. Biz bilirik ki, butadien 1:3:2x nisbətində girir, sterol da x nisbətində girir. Onda 2x vur M + x vur M e, 104 bərabərdir 106 kq-a. 106 kq-a. E, və Burda eliyəcək 108x + 104x = 106-ya. Burdan da hesablayanda x = 0.5-ə. Onda, onda mənim butadienim 2x * 50 4 deyildi, bərabərdir. Butadien istəyir, stilol istəyir, istəyir. x * 104, yəni 0.5 * 104 edəcək 52 qram. Daha doğrusu 1 kq. 34-cü sualda da yenə eyni ilə bu xdır, bu 2xdır. Deməli 54x + 2x 2 vur 104, yəni 208x bərabərdir 131 kq. Burda da hesablasaq elə 0.5. Onda bizdən bu tədimin 1/3-ü istəyirlər. x vur 54 idi. x vur yəni 0.5 vur 54 eləyəcək 27 kq. 35-ci sualda yenə eyni ilə 1-birə nisbəti x bu, x bu. Yəni 54x + 104x = 316. Burda x 2 edir. Yəni nə istəyir? Sıfırı istəyir. 2x2-dir vur 104. Budu edəcək 208.